Fevralın 18-də Bəxtiyar Mahmudov və qohumu Elşən Abbasovun Niva markalı avtomobillə Tərtər rayonunun işğaldan azad edilən Talış kəndi ərazisində tank əleyhinə minaya düşməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılan istintaqla qeyd edilən şəxslərin əraziyə gələrək avtomobildən enmələri və Bəxtiyar Mahmudovun minaya düşməsi müəyyən edilib. Məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə keçirilən baxış zamanı həmin ərazidə meyit fraqmentləri aşkar edilib. Qalıqların Bəxtiyar Mahmudova aid olub-olmamasının müəyyən edilməsi məqsədilə məhkəmə tibbi genetik ekspertizası təyin edilib. Eyni zamanda hadisənin şahidi Elşən Abbasov dindirilib. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Cinayət işi üzrə intensiv istintaq əməliyyat tədbirləri davam etdirilir.